Tarixi qələbəmizdən sonra Azər İşıq Açıq Səhmdar Cəmiyyəti Çıraqlı kəndində yenidən qurma işləri həyata keçirib. 2-ci Qarabağ savaşı zamanı təmas xəttinə ən yaxın kənd olduğundan Ağdamın Çıraqlı yaşayış məntəqəsindəki evlərə və eləcə də enerji təsərrüfatına ciddi ziyan dəyib. Vətən müharibəsi zamanı Ağdam rayonunun Çıraqlı kəndinə çoxlu sayda top və qrad mermiləri atılıb. Bu da fərdi yaşayış evlərinə, o cümlədən elektrik enerjisi təchizatı şəbəkəsinə ciddi ziyan vurub. Bura daima atəş altında olur, çoxlu evlər ziyanına çəkmişdi. Odur ki, cənab prezidentimizin tapşırığı ilə indi bərpa işləri gedir. Hətta müasir tipli evlər tikilir, həmin evlərin əvəzinə bütün işlər bərpa işləri öz qaydasında gedir. Hal-hazırda Azərışığın işçiləri durmadan gündə-gündə burada işləyirlər. Çox sağ olsunlar. İndi sərbəst təsərrüfatdə iş görürük. Dağılmış evlər bərpa edilir dağılmış evlərə, işıq çəkillər, yeni işıq xətləri çəkillər. Müharibə bitdikdən sonra Prezident İlham Əliyevin müvafiq tapşırığına əsasən, kəndlərdə dağılmış evlərə dəymiş zərərin aradan qaldırılması ilə bərabər Cıraqlı kəndində 10.4 kilovoltluq elektrik şəbəkəsinin yenidən qurulmasına başlanılıb. Hal-hazırda bu kəndin 04 e, çöl döşəbəkəsinin işləri tamamilə yekunlaşdırılmışdır və əhalıya istifadəsinə verilmişdir. Qeydədəki 70 abonentin yaşadığı Çıraqlı kəndində yeni metalda ayaqlar basdırılıb, izolyasiyalı naqillər çəkilib, yeni transformator və sayğaclar quraşdırılıb.